Lenin ordenli Leningrad Lenfilm kinostudiyası 1956-cı il. Qoca Xəttabıç. Lazar Lagin'in eyni adlı povestinin motivləri əsasında. Ssenari müəllifi Lazar Lagin. Quruluşçu rejissor Gennadiy Kazanskiy. Operator Müzakir Şurukov. Rəssamlar İsa Kaplan, Bella Maneviç. Rejissor Lev Maxtin. Filmin direktoru Tamara Samaznayeva. Rollarda Xəttab Nikolay Volkov, Volka Alёша Литвинов, Женя Геня Худяков, Гога Лёва Ковальчук, Varvara Stepanovna Olga Черкасова, Volkanın anası Maya Blinova ve başkaları. Volka, mən getdim. Gözlə! Volka, gedək. Bizə çat. Axırıncı dəfə, Jenya! Женька! Gör nə tapdım? Jenya! Jen! Ağırdır. Bəlkə xəzinədir? Qədim zinət əşyaları. Yəqin böyük elmi dəyəri var. Tarix muzeyinə aparanda heyran qalacaqlar. Sənə təşəkkür eləyirəm. Gözəl və müdrik yeniyetmə. Siz öz fəaliyyətdənsiz? Yox, mən bax bu 3 dəfə lənətə gəlmiş qabdanam. Bax bu qabdan. Nədənsə heç oxşamır. Qab çox balacaydı. Sizsə onunla müqayisədə böyüksüz. İnanmırsan, mənfur. Bağışla məni. Mənim gənc xilaskarım. Sözlərimə şübhə edilməsinə alışmamışam. İnatçıl və itaət eləməyən cin kimi cinlərin şahı Cingisin əmri ilə məni bu qaba məhkum eləmişdilər. Deyəsən cin Amerika içkisinin adıdır. Mən içki deyiləm. Çox bilmiş yeniyetmə. Mən qüdrətli və qorxmaz sehirbazam. Həsən Əbdürrəhman İbn Xəttab, yəni Xəttabın oğlu. Şortum cırılmayıb. Möcüzədir. Mən belə xırda şeyi möcüzə saymıram. Bu xırda təcəllidir.
Bağışla məni. Amma adını bilmək şərəfinə nail olmamışam. Mənim adım Volkadır. Volka. Bəs möhtərəm atanın adı nədir? Onun adlarından ən incə səslənənini söylə. Dünyaya bu cür gözəl evlad bəxş elədiyi üçün o məhəbbətə layiqdir. Onun adı Alekseydir. Ən incə səslənən isə Alyoşadır. Alyosha. Bil ki, çox qiymətli Volka İbn Alyosha. Bundan sonra sənin istənilən əmrini yerinə yetirəcəm. Çünki sən məni 1000 illik əsirlikdən xilas eləmisən. Sənə təşəkkürümün həddi hüdudu yoxdur. Demək siz cinsiz? Cin. Hə, 1001 gecədəki? hə. Bu ki əladır. Vay, mən batdım. İmtahana gecikirəm. Sən imtahana gecikməyəcəksən Volkaların ən yaxşısı. Həm də öz biliyinlə müəllimlərini də yoldaşlarını da heyran eləyəcəksən. Qorxuram ki, heyran eləyə bilməyim. Sözün düzü, coğrafiyadan 5 ala bilməyəcəyəm. Coğrafiyadan? Cinlərin içərisində coğrafiyanı sənin sadiq nökərin kimi bilən yoxdur. Sənə bütün suallarının cavablarını deyəcəm. Müəllimlərinin hünəri çatırsa, sənə layiq olduğun tərifləri söyləməsinlər. Onları qotur basmış çaqqala döndərərəm. Murdar, iyrənc qurbağalara çevirərəm. Amma məsələ bu həddə gəlib çıxmayacaq. Çünki hamı sənin cavablarından heyran qalacaq. Çox sağ ol Həsən Xattabıç. Amma biz pionerlər yerdən söyləmələrin əleyhinəyik. Biz onlara qarşı mütəşəkkil olaraq mübarizə aparırıq. Mütəşək. Sən əmin eləyirəm ki, dediklərimi heç kim eşitməyəcək. Varvara Stepanovnanın eşitmə qabiliyyəti çox güclüdür. Əgər Həsən Əbdürrəhman İbn Xəttab deyirsə eşitməyəcək, deməli heç kim eşitməyəcək. Sənə dediklərinin hamısı möhtəbər dodaqlarımdan birbaşa sənin möhtərəm qulaqlarına gedəcək. Hətta düşünmək lazım gəlməyəcək. Dilindən kəlmələr öz-özünə çıxacaq. Yaxşı. Qoy siz deyən olsun. Amma paltarınızı dəyişməlisiniz. Bizdə biraz başqa dəbdir. Baxın. Mənim babam kimi geyinin. Aha. Əla oldu. Bəs ayaqqabılar? Döyənəklərim var. Ey qayğıkeşlərin qayğıkeşi Volka. 2000 illik qoca üçün çarıqdan yaxşı ayaqqabı ola bilməz. Hə, Kastelkov, bizə Hindistan haqqında nə danışa bilərsən? Hindistan Respublikası Asiyanın ən böyük ölkələrindən biridir. O, Hindistan yarımadasında yerləşir. Hindistan yer diskinin demək olar ki, ən ucqar kənarında yerləşir. Hindistan yer diskinin demək olar ki, ən ucqar kənarında yerləşir. Diskinin? Diskinin? Şimaldan və qərbdən Hindistan qotur adamların yaşadığı ölkə ilə həmsərhəddir. Şimaldan və qərbdən Hindistan qotur adamların yaşadığı ölkə ilə həmsərhəddir. Nədir Kastelkov, dişlərin ağrıyır? Onda əllərini düz tut. Manqan yanır, Svetka. Bütün göstəricilərin fişt. Nəyə sevinirsən, Pilula? Əlbəttə Pilula başqasının dərdinə sevinəcək. Hə, Kısılkov, sən keçmişin coğrafi baxışlarını düz söyləyirsən. Amma sən yəqin bilirsən ki, yer disk deyil, kürədir. Əgər yer şar olsaydı,
Eğer yer şar olsaydı, Onda sular ondan aşağı akardı ve insanlar susuzluqdan ölərдilər. onda sular aşağı akardı ve insanlar susuzluqdan ölərдilər. Yer yastı disk formasındadır. Her taraftan Okean adlı möhtəşəm çayla əhatə olunur. Yeraltı filin üstündə yerləşir. Bu fillər isə nəhəng tısbağanın üstündə dayanıblar. Elmi cəhətdən yer belə təşkil olunub. Qədim elm. Qədim yox, yeganə doğru elm. Qədim yox, yeganə doğru elm. Kastılkov, sən deyəsən biraz xəstələnmisən. Yaxşısı budur, bazar ertəsi gəl. Nə dedim möhtərəm? Nə dedin möhtərəm? Əlbəttə ki, xəstədir. Get evə, Kastılkov. Bazar ertəsi gələrsən. Varvara Stepanovna, icazə verin çıxım. Sən nə danışırdın? Az qala bütün manqanın göstəricilərini korlamışdın. Xəstələnmisən? Mən xəstələnməmişəm. Sonra hər şeyi sənə danışaram. Sonra, əgər xəstələnməmisənsə, deməli bu əsl xuliqanlıqdır. Xuliqanlıq deyil. Bu barədə dəstə iclasında söhbət eləyərik. Sakit ol Jenya, sakit ol. Niyə sakit olmalıyam? Məyər imtihanda mən... Tuh, axmaq. Axmaq özünsən. Jenka, Jen. Səni. Necədir? Ey şagirdlərin ən yaxşısı. Cavablarınla müəllimlərini, yoldaşlarını heyran elədin? Hə? Heyran elədim. Mənə elə gəldi ki, o möhtərəm qadın sənin geniş biliklərindən narazı qaldı. Nə danışırsan, Həsən Xattabıç? Əgər sənə hörmət eləyərək sinfin qapısına qədər yola saldığını görməsəydim, onu qəssabların qoyun doğradığı kötüyə çevirərdim. Ona görə qoy yaşasın. Əlbəttə ki, yaşasın. Volka, cavab ver. O oğlan, Jenka, o kimdir? Niyə səndən belə sərt danışırdı, hə? Qoy getsin. Məni tərbiyə eləmək istəyirdi. Xahiş edirəm incimə, amma mənə... Başa düşürəm. Sənin evində məni heç kim görməyəcək. Ey, başdan xarab. İndi söhbət elədiyin qoca kaftar kim idi? Qoca kaftar yox, qoca. Atamın tanışıdır, Daşkənddən gəlib. İndi atanın yanına gedəcəm. Bugünkü imtihandan danışacağım. Belə oldu, onda uzaq getməli olacaqsan. Atam ezamiyyətdədir. Onda ananın yanına gedəcəm. Mən qürurlu deyiləm. Sən qürurlu deyilsən, alçaqsan. Ay Pilülə, çoxdandır yumruq yemirsən. Ey, bəsdir görək. Səndən zarafat da eləmək olmur. Əməlli başlı dəli olmusan. Qotur adamlar, qotur adamlar. Lənətə gəlmiş oğlan. Xattabıç, sənsən? Bu mənəm. Sənin icazənlə. Bəs sən hardasan? Dolabın üstündəyəm. Sənin icazənlə. Ora niyə çıxmısan? Heç kim döyənəklərimi tapdalamasın deyə. Hələ də özümə gələ bilmirəm. O nalayiq yeni yetmə. Hansı yeni yetmə? Girişdə danışdığın oğlanı deyirəm. Hə, Pilülə. Həmin Pilyula döyənəyimi tapdaladı. Murdar yeni yetmə. Bir sözlə Pilülə. Yalançı, satqın. Bütün sinif onun əlindən təngə gəlib. Özüm də bilmirəm onunla neyniyim. Bu işi mənə həvalə elə, Volka. Evdəsən?
Yenə suyun altında çox qalmısan? Apçı! Apçı! Ana, gedək yeyək. Acımışam, canavar kimi acımışam. Doğrudan? Yaxşı. Acından ölürəm. Səndə hər şey hazırdır? Əlbəttə hazırdır. Lap yaxşı. Gedək yeyək. Bax ha, buradan heç yerə çıxma. Eşidirəm və itaət eləyirəm. Pilula ləqəbli Qoqa. Səni lənətləyirəm. Varvara Stepanovna ona deyir. Bu necə fəngiyatlı danışırsan, axmaq. O cavab verir. Elmi cəhətdən belədir. Bax, belə gicbəsərdir. Bax, belə. Sənə nə oldu? Oh, ana. Sənə nə oldu, Qoqoçka? Başa düşürsən? Demək istədim ki, Volka. Sənə nə oldu? Qoqoçka. Eşidirəm. Alo. Eşidirəm. Alo. Sizi eşidirəm. Salamatdır. Ona heç nə eləməyib. Ağılsız hərəkətdir. Eşidirəm. Bu sənsən? Mənəm Varvara Stepanovna. Niyə birdən pıçıldamağa başladın? Mən pıçıldamıram. Telefon aparatımız biraz xarab olub. Özünü necə hiss eləyirsən? Yaxşıyam. Çox gözəl. Qulaq as, Volodya. Jenya Bagarat harasa yoxa çıxıb. Onu çoxdan görmüsən? Hə. Əgər onu görsən, dərhal mənə ya da valideynlərinə zəng elə. Yaxşı Varvara Stepanovna. Zəhmət olmasa, sağ ol. Yaxşı, sağ olun Varvara Stepanovna. Harasa gedirsən, Volka? Hə, Jenka yoxa çıxıb. Bəlkə suda batıb. İmtahandan sonra çimməyə getmək istəyirdi. O suda batmayıb. Hardan bilirsən? Mən bilməyəndə kim biləcək? Ona nəsə eləmisən? Mən onu çox uzaqlara tullamışam. Şərqə. Düşünürəm ki, onu orada qul kimi satıblar. Qoy nə qədər istəyir, səni hədələsin, Volka. Sən nə eləmisən? Bu dəqiqə onu geri qaytar. Başa düşürsən? Axı onda o səni tərbiyələndirəcək. Qoy tərbiyələndirsin. De görüm nə fikirləşmisən? Sənə kim deyib onu göndərəsən? Tez onu geri qaytar. Eşidirsən? Eşidirəm və itaət edirəm. İndi. Bu dəqiqə. Daha bir dəqiqə. O Volka. Və sənin dostun qarşımızda olacaq. Hə? Nə oldu? Bəlalı başım. Ay aman. Rüsvayçılıq. Yazıq cin. Minillik fəaliyyətsizlik. Bacarıqlarıma öldürücü təsir göstərib. Sənin dostun Jenkanı geri qaytara bilmirəm. Bunu necə eləmək lazım olduğunu unutmuşam. Sənin unutmağının mənə aidiyyəti var. Onu köləliyə göndərməyi bacarmısansa, geri qaytarmağı da bacar. Mən istəyirdim ki, sənə yaxşı olsun, Volka. Var. Bir vasitə var. Hansı vasitə? Dostun Jenkanın ardınca uçmaq olar. Uçan xalçada. Uçaq. Cəld ol, uçaq. Uçaq. Uçan xalçada uçmağı çoxdan arzulayırdım. Adi təyyarədə mən uçmuşam. Yavaş Xattabuç.
Bəs anam necə olsun? Ona heç nə deməyib uçsam narahat olacaq. Desəm heç vaxt icazə verməz. Bu səni narahat eləməməlidir Volkaların ən ehtiyatlısı. Söz verirəm ki, biz olmayan müddətdə səni heç kim yada salmayacaq. Əlbəttə. Sən mənim anamı tanımırsan. Sən Həsən Əbdürrəhman İbn Xəttabı tanımırsan. Lənətə gəlmiş güvə. Ay yıxılıram, yıxılıram Xəttabıç, Xəttabıç. Qulluğunda hazıram. O Volka İbn Alyoşa. Mən sehri necə qaytaracağımı düşünürəm. Sənə nəsə lazımdır, hə? Mən öləcəm. Axı bu nə bəladır? Gəl bura. Xəttabıç, Xəttabıç əzizim. Ah Volka. Yazıq Jenka indi təkdir. Təkdi. Qürbətdə, Qürbətdə. dostlarsız, Dostlarsız. durmadan çalışıb əldən düşür. Durmadan çalışıb əldən düşür. Yazıq zarıyır. Hə, o yazıq zarıyır, yazıq zarıyır. Hindistan, Rusiya, Hindistan, Rusiya, Hindistan, Rusiya, Hindistan, Rusiya, Hindistan, Rusiya, Hindistan, Rusiya. Uf, əldən düşdüm. Ay oğlan, yemək istəyirsən? Banan sevirsən? Çox sağ ol. Çox sağ olun dostlar. Ah! Xəttabıç, nə oldu sənə? Nə inirsən? Oy. Xəttabıç, möhkəm ol. Gəl, bura gəl. Yadıma düşdü. Sehri necə ləğv eləməyi xatırladım. Volka gözlə, bir balaca səbr elə. Bax belə. Jenka! Volka sənsən? Rütubətə bax. Xəttabıç, yuxarı qalx. Buludlardan yuxarı. Qulaq as, biz nəyin üstündə uçuruq? Uçan xalçaya oxşayır. Bu elə uçan xalçadır. Uçan xalçalar olmur. Olur. Xəttabıç, nə oldu? Ay, bu nə dərddir? Saqqalım islanıb. Böyük iş olub. Oy Volka, işlər pisdir. İndi tapıltı ilə yerə düşəcəyik. Bizdən əsər əlamət qalmayacaq. Saqqalım islanıb. Uşaq kimi gücsüz qalmışam. Ofsunçun. Yalnız quru tük olmalıdır. Quru. Dayan. Ən əsası təmkini itirməməkdir. Belə hallarda hava şarlarında artıq yükdən azad olurlar. Əlvida, Hind bananları.
Hə, daha pis ola bilərdi. Vay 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 vay. Biz məhv olduq. Biz böyük hökümdarın sarayına düşmüşük. Saqqalım islanıb, gücüm qalmayıb. İndi Qarol gələcək, bizim başlarımızı kəsəcək. Ah, bu nə bəladır, ilahi. Ay Allah. Ay Allah. Bu da nəmdir. Volka, bu məzəli qoca kimdir? O başdan xarabdır? Hansısa hökmdarlardan danışır. Bu qoca sehirbazdır. Əsl cindir. Bəsdir görək. Bugün imtahanda da işləri o körladı. Doğrudan? Amma sən sus. O and içib ki, əgər müəllimlər məni imtahandan kəssələr, onları məhv eləyəcək. Ağsaqqal, bu mənim dəsmalım deyil. Ah. Bizə rəhmin gəlsin, böyük hökmdar. O yalnız mənim başımı vursunlar. Bu yeniyetmələrə rəhmin gəlsin. Hatta bıçayağa qal. Cəfəng danışma. Qalxmayacam. Mənim gənc dostlarım, nə qədər ki, bu mərhəmətli sultan sizin həyatınızı bağışlamayacaq. Mən ayağa qalxmayacam. Əziz vətəndaş, niyə xətrimə dəyirsən? Mənim kimi sultan olar. Mən adi Sovet adamıyam. Mən buruq ustası Cəfərəli Məhəmmədovam. Bakını tanıyırsan? Yox. Bibi Heybəti tanıyırsan? Yox. Qəzet oxuyursan? Yox. Niyə düz üstə durmusan? Ayıbdır, həm də düzgün deyil əzizim. Bir dəqiqə yoldaş. Siz qocaya çox əhəmiyyət verməyin. O biraz... Bir tərəfdən də hamımız islanmışıq, yorulmuşuq. Siz də dağlarda yaxşı düşmüsünüz? Mən də islanmışdım. Odur ki, qocaya soyuq dəyə bilər. Ay kişi, sən mənə çox tanış gəlirsən. Bakıdan deyilsən. Atama oxşayırsan. Düzdür, atam səndən yaşlı olar. Onun 83 yaşı var. Məlumun olsun ki, ey məmləkət hökmdarı, mənim 3733 yaşım var. Əlbəttə əzizim, əlbəttə. Amma sən çox yaxşı qalmısan. 75 yaşdan artıq vermək olmaz. Gedək əzizim, yemək yeyək, isinək, dincələk. Gedək əzizim. Əziz ata, bizdə hamı sultandır. Kim işləyirsə, o da sultandır. Başa düşürsən. Çayını iç, isin, iç. Mən sultanam. Bu oğlanların valideynləri də sultandır. Vaysa da sultandır. Bilmək istəyirsən niyə Vaysa sultandır? Məşhur şaxtaçıdır, başa düşürsən. Vaysa Kazantsov, novatordur. Bizim ən yaxşı şaxtaçımızdır. Tanrı xətrinə bəsdir Cəfər. Demək istəyirsən ki, Cəfərəli İbn Məhəmməd məşhur filiz çıxaranlar olur? Niyə məni ələ salırsan? Biraz da deyəcəksən ki, məşhur çobanlar da olur. Hə, olur, həm də çox.
Məşhur çəkməçilər də, məşhur dərzilər, məşhur tabbağlar. Niye gülürsen? Doğrayarsan, görersen. Bugün bizim otaqda gecəliyərsiz. Dilini göster görüm. Tam normaldır. Nəbzi normaldır. Ürəyi əladır. Bəs mədəsi necə? Mədəsi normaldır. O çoxdan hürməyə başlayıb. Dünəndən. Cavan oğlanı, danış görək bu nədən başlayıb? Elə belə. Heç nədən. Anama danışırdım ki, Volka Kastılkov. Volka Kastılkov bizim qonşu oğlandı. Adi uşaqdır. Davam elə, davam elə. Deməli belə, anama danışırdım ki, o axmaq Volka. Görürsüz həkim, bu dəhşətdir. Bəlkə bu onda nervalgiya. Nə? Nervalgiya. Bəlkə hansısa məhlul ya da həb yazasız. Bəlkə mədəsini təmizləmək lazımdır. Glafira Kuzminiçna, biraz düşünmək üçün mənə möhlət verin. Bəzi ədəbiyyatlara nəzər salım. Nadir, çox nadir haldır. Deməli belə. Qoy, bir iki gün yataqda uzansın, küçəyə çıxmasın. Aydındır. Bir də dilini göstər. Çox nadir hadisədir. Yalnız ağlamaq qalır. Yaxşı. Görürsüz. Xəttabuç, Moskvadan uçmamışdan əvvəl oxuduğum kitabı xatırlayırsan? Sənin diqqətinə layiq olan kitabı xatırlayıram. Xətrimə dəyirsən, qiymətli insan. Olar o indi burada olsun? Bundan asan iş yoxdur. Gecənin bu vaxtı niyə yatmırsan, hə? Elə belə, yuxusuzluqdur. Bu çox kədərlidir. Bu cür gənc oğlanda yuxusuzluq. Yat. Lay. Değerli insan. Lay. En güzel insan. Işıqlıdır. Qaranlıqdır. Qaranlıqdır.
Saqqalın necədir Xəttabıç? Dünəndən quruyub Volka. Eşidirsən? Kaş indi bu təyyarədə Moskvaya uçaydıq. Yaxşı olardı. Bəs pijama? Biz özümüzlə sanatoriyanın pijamasını götürmüşük. Ay aman, nə pis oldu. Ay ay ay. Hə. Əlbəttə. Yenə Məhəmmədova Bakıdan bağlama göndəriblər. Oo. Hə. Hə. Heç kim bizə fikir vermir. Elə bil birbaşa aerodromdan uçuruq. Qüdrətli kişidir. O hər şey bacarır. Bu dənizi mənim dayım düzəldib. Dənizi, Dənizi, dayın, dayım, demək istəyirsən ki, Allahın bacısı olursan? mənim dayım addımlayan ekskavatorun sahibidir. Nikitin İvan Petroviç indi Kuybuşev dənizini qazır. Ay səni xeyirxah insan, mən sənə inanırdım Volka. Sənsə mənə utanmadan yalan danışırsan. Volka düz danışır. Onun evində hətta dayısının şəkli olan qəzet də var. Çatan kimi göstərərəm. Volka, bu hava cəngər havası çox sürətlidir. Amma biraz səs salır. Heç nə eləmək olmaz. Bu reaktiv mühərriklərin səsidir. Heç nə eləmək olmaz. Xəttabıç tükünü niyə qırdı? Xəttabıç, niyə tükünü qırdın? Şagirdlərin ən dəyərlisi, məktəbdə ən yaxşı. Qısa danış. İstəyirdim ki, möhtərəm Volka. Biraz da qısa. İstəyirdim ki, səs salmasın. Şagirdlərin ən dəyərlisi. Mən istəyirdim. Ay başı boş. Nə? Dərhal əvvəlki vəziyyətə qaytar. Yoxsa hamımız həlak olacağıq. Məyər mən... Sonra izah eləyərəm. 3 saniyədən sonra hamımız məhv olacağıq. Qoy. Hər şey əvvəlki kimi olsun, hər şey. Hər şey qaydasındadır, hər şey yerindədir. Narahat olma. Mənə cavab ver, möhtərəm Volka. Başı boş nə deməkdir? Hə? Başa düşürsən? Bu bir növ müdrik kimidir. Hə, çox sağ ol, çox sağ ol. Kaş telefonla danışa biləydim. Burada nə var ki, möhtərəm Volka? Növbədir. Növbəyə durun, qabağa girməyin. Sizə dedilər ki, gözləyin. Ey, hara belə? Məni itələməyin. Bəs yarıq hardadır? Nə yarıq var, nə də çat. Hər şey insafla düzəlib. Qiymətli bütöv mərmər daşından. İçərisi də mərmərdir. Əlbəttə, dostlarım üçün heç vaxt simiclik eləmərəm. Gedək, Jenya, məsələ aydındır. Səni konstruktor. Deməli içində heç nə yoxdur. Məhər içində nəsə olmalıdır. Gedək, Xəttabıç. Adamların yanında rüsvay olmayaq.
Oy, bilirsiniz. Keçin, keçin. Yaxşı, siz keçin. Biraz cəld. Mən acığın tutmasın ədalətli Volka. İstəyirsən sənə təyyarə bağışlayım, hə? Bütöv mərmər daşından belə təyyarəni qoşquya qoşmaq lazımdır. Sədaqətli nökərini günahlandırmaq əvəzinə onun quruluşunu izah eləyəydin. Bunu asanlıqla eləmək olmaz. Bunun üçün bir çox elmləri öyrənmək lazımdır. Sən heç oxuya da bilmirsən. Bütün elmləri mənə öyrət, möhtərəm gənc başı boş. Nə dedin? Kimdir başı boş? Əlbəttə ki sən. Çünki yaşına uyğun olmayan müdriklik var səndə. Bilirsən nə var Xattabıç? Mənə bir də başı boş demə. Təvazökarlığını qiymətləndirirəm, möhtərəm Volka. De görüm, insanlara hər şey üzərində böyük hakimiyyət verən o elmləri mənə öyrədəcəksən? Mən hələ özüm də hamısını bilmirəm. Onda bildiklərini mənə izah elə. Onda dərslərini səliqə ilə hazırlamalısan. Hə. 5 vur. Hə. Zenka, səni anan axtarır. Qaçıram. Volka, indi gəlirəm. İndi bilirəm sənə nə hədiyyə eləyəcəm Volka. Nə hədiyyə? Bax, möhtərəm Volka. Uyda, buna bax. Bu xəlifə Harun Ər-Rəşidin ən gözəl saraylarından biridir. İndi onun içərisində nə yerləşir? Heç nə. O sənindir möhtərəm Volka. Mənim? Hə. Qoy heç kim nə sarayı, nə də bizi görməsin. Qoy bu barədə heç kim heç nəyi xatırlamasın. Aydındır, aydın ən diqqətli. Bax, möhtərəm Volka. Bu saray cinin xilaskarına məxsusdur. Coğrafiya və digər elmlərə bələd olan üzgüçülərin ən yaxşısı şahanə gənc pioner Volka İbn Alyoşaya. Əsrlər boyu onun adına və xoşbəxt valideynlərinin adına eşq olsun. Doğrusu özünü tənqid azdır. Amma məsələ bunda deyil. O lövhəni dəyişmək lazımdır. Üstünü brilyantlarla bəziyim. Belə yazmaq lazımdır. Bu saray təhsil şöbəsinə aiddir. Nə təhsil şöbəsi? Nə fərqi var? Ən yaxşısı bizim Krasnopresninskiyə. Mən təhsil şöbəsini tanımıram. Onun layiqli adam olduğuna inanıram. Məyər məni 1000 illik məhbusluqdan təhsil şöbəsi xilas eləyib? Yox! Bunu təhsil şöbəsi eləməyib, sən eləmisən Volkaların ən yaxşısı. Bu saray sənə, yalnız sənə məxsus olacaq. Bildin? Başa düş. Başa düşmək istəmirəm. Ya sənə, ya da heç kimə. Bax, özün fikirləş. Bu saray nəyimə lazımdır? Mən nəyəm? Klubam, sanatoriyayam, bəlkə hansısa təşkilatam. Deməli, razı deyilsən qəlbimin kristalı? Razı deyiləm. Bunu da sənin təhsil şöbənə verim, orta məktəbdə oxuyanların ən dövlətlisi. Kimdən dövlətli? Mən? Bax, Volka, bütün bunlar sənindir. Nələr? Fillər, dəvələr, atlar, uzun qulaqlar, bu dolu torbalar, yüklərin və heyvanların yanındakı adamlar, bütün bunlar sənindir, sənindir.
Jenka, bura gel. Oy Volka, bura əsl zooparkdır. Bu nədir belə? Jenya, əzizim, sən qorxma. Mən qul sahibiyəm. Dəli olmusan? Bundan əlavə fil sahibi, dəvə sahibi, bundan başqa mənə müxtəlif sərvətlər məxsusdur. Bu torbalarda nə var? Malların ən qiymətlisi möhtərəm Jenya. İstiot, darçın, zəncəfil, vanil. Onda aydındır. Nə aydındır? Aydındır ki, niyə hamı asqırır? Yəqin hansısa istiyor torbası deşilib. Hamımız onu yeniyirik və asqırırıq. Qoy deşilmiş torba yenidən bütöv olsun. Qoy dağılmış mal ora yığışsın. Ədviyyat, bu artıq saray deyil. Ədviyyat kluba, sanatoriyaya məxsus ola bilməz. Ədviyyat təsərrüfatda lazımdır. Nəhayət səni necə dövlətli və xoşbəxt eləyəcəyini tapdım. Bu qədər istiot, vanil nəyimə lazımdır? Hərəsindən 100 qram götürərdim, Jenka da götürərdi. Amma yerdə qalanını əhaliyə paylamaq lazımdır. Paylamaq yox, satmaq. Sənin pulun olacaq, çoxlu pulun olacaq. Pulsa şöhrətdir. Pul istədiyin qədər dost deməkdir. Özün fikirləş, Xattabıç. Pulla alınan şöhrət ya dostlar kimə lazımdır? Yox, alverçi olmaqdansa ölmək yaxşıdır. Aha, əlbəttə ölüm daha yaxşıdır. Jenya, ver mən də geyinim. Sən unutmusan ki, pul insanlar üzərində ən doğru və etibarlı hakimiyyət verir. Hakimiyyət nəyimizə lazımdır? Biz şarıq, yoxsa kapitalist. Deməli ona verək. Nəydi adı? Sənin təhsil şöbənə. Yox, təhsil şöbəsinin buna aidiyyatı yoxdur. Bunları ərzaq mağazasına verməliyik. Aha, əgər ərzaq mallarıdırsa, deməli ərzaq mağazasına vermək lazımdır. Yox. Yox. Eşidirsən? Yox, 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 bir də yox. Nə təhsil şöbəsi, nə ərzaq mağazası, nə də sənin başqa tanışına bu sərvəti verməyəcəm. Bunu bil. Ah, mərhəmətli. Qulları isə azadlığa buraxmaq lazımdır. Bu öz yerində, heyvanları da zooparka. Elə bu. Vəssalam. Aha. Bütün bunlar sənin Varvara Stepanovnanın işidir. Səni o öyrədib ki, mənim hədiyyələrimi almayasan. Bu belə getməyəcək. İndi mən onu... Xattabıç, Xattabıç. Bilirsən nə var? Bilirsən nədir? Gəl sirka gedək. Bizə bir yaxşılıq elə. Sirka gedək. Biz sirka getməyi çox arzulayırıq. Bizə yalnız sən kömək eləyə bilərsən. Sən hər şeyə qadirsən. Sirk sanatoriyaya oxşuyur, hə? Bu 1000 dəfə... Milyon dəfə maraqlıdır. Xattabıç. Əzizim. Bəs bütün bunlar necə olsun, hə? Qoy bunların hamısı gözə görünməz olsun. Amma dəvənin biri bizə lazım ola bilər. Düzdür. Gəl sirkə, dəvənin üstündə gedək. Zəhmət olmasa səhkiyə yaxın gəlin vətəndaşlar. Qaydalara əməl eləyin. Buyurun, buyurun. Yoldaş Melis, mən bir də eləməyəcəm. Xahiş edirəm, bizi buraxın. Axı birinci dəfədir. Hamı birinci dəfədir deyir. Qaydalara əməl eləmək lazımdır. Soyadınızı. Soyadınızı deyin. Kastelkov. Eybi yoxdur, eybi yoxdur, eybi yoxdur. İndi onunla cinlərin ali-cənab xilaskar kimi danışarıq. Miskin qarovulçu, necə cəsarət eləyirsən? Miskin qaravulçu, necə cəsarət eləyirsən? Gəzintimin qiymətli vaxtında məni necə saxlaya bilərsən?
Nəhayət biz igidlik və şərəf dolu çıxış eşitdik. Mən bu şəhərin ən görkəmli yeniyetməsiyəm. Mən bu şəhərin ən görkəmli yeniyetməsiyəm. Yaxşı cavan oğlan. Kimin görkəmli yeniyetmə olduğunu şöbədə ayırd eləyərik. Qaydalara əməl eləmək lazımdır. Yoldaşlar, əzizlərim, mənə qulaq asmayın. Məyər bunu mən deyirəm, məni deməyə o məcbur eləyir. Qorxun, məni özümdən çıxarmayın. Qorxun, məni özümdən çıxarmayın. Çünki mən qəzəb içində çox qorxuluyam. Saqqalıma and olsun. Çünki mən qəzəb içində çox qorxuluyam. Saqqalıma and olsun. Yəni onun saqqalına. Vətəndaşlar, uşağın yüksək hərarəti var. Uşaq tüstüləyir. Mən qəzəb içində çox qorxuluyam. Vətəndaşlar, xahiş eləyirəm, dağılışın. Nədir, nə olub? Heç vaxt tüstüləyən oğlan görməmisiniz? Xəttabuç, qoy dəvə yox olsun. Biz də sirkdə olaq. Qoy hamı bu hadisəni unutsun. Antrakt! Mən qaçıram. Mən coğrafiya ilə məşğul olmalıyam. Sənsə Xəttabuçla qal. Biz hamımız getməliyik. VS buradadır. VS buradadır. Ora bax. Bax gör nə var, görürsən? Xəttabuç, Hə, gəl şəhərə gedək. Bugün bura maraqsızdır. Gedək, hə? nə danışırsınız? Mənim gənc dostlarım, özümü heç vaxt bu gözəl çadırdakı kimi yaxşı hiss eləməmişəm. Siz gedin, tamaşa qurtaran kimi yanınıza gələcəm. Yaxşı, narahat olmayın. Gedin. Nə danışırsan? Biz heç vaxt səndən ayrılmarıq. Heç vaxt. Ah, mənim xeyirxah dostlarım. Həsən Xəttabuç, Hə? hər boş dəqiqəni dərs öyrənməyə sərf eləmək lazımdır. İndi biz əlifbanı öyrənəcəyik. Bax bu proqramla. Böyük sevinç və məmnuniyyətlə möhtərəm Jenya. Bax bu A hərfidir. Aydındır? Aydındır, möhtərəm Jenya. Bu hansı hərfdir? Bu A hərfidir, möhtərəm Jenya. Düzdür. Burada bütün sətirlərdə A hərfini tap. Eskimoa, buyurun Eskimoa. Eskimo istəyirsiniz? Xəttabuç, dadına bax. Bu çox dadlıdır. Buyurun. Bu ən möhtəşəm şərbətdən də dadlıdır. Hətta Şah Süleyman İbn Davudun dövründə belə bu neməti görməmişəm. Ey gözəl qız, hara tələsirsən? Siması ay parçasına bənzəyən. Hamısını alıram. Qabı sonra gəlib apararam. Gəl oturaq, indi başlayacaq. Möcüzə, möcüzə. İllüziya texnikasının möcüzəsi. Xəttabuç, Hə, sənin yaxşı qabiliyyətin var. Bəs nə bilmişdin? Qardaş, o elə cindir ki, hələ yer üzündə ondan olmayıb. akrobatlar truppası. Hə. Mənim gənc müəllimlərim, proqramın hamısını oxudum. İllüzyonist Afanasi Sidorey.
Bu səs-küylü alqışlar nəyə görədir? Hə? Məyər görmürsən? O her şeyi boş kutudan çıkarır. Məni saxlamayın dostlarım. Bəsdir! Siz nəyə baxırsınız? Saxla. Bu nədir belə? Olmaz, olmaz. Geri kaydın. Olmaz. Buyurun, buyurun, buyurun. Sizi aldadırlar. Sizi aldadırlar. Bu möcüzə deyil. Bu adicə çeviklikdir. Məyər bu möcüzədir? Yığıştırın onu buradan. Dehşete bir bak. Siz de değilsiz ki. Xəttabuç, Xattabuç, Xattabuç. Xəttabuç, sənə nə oldu? Rəngin qaçıb. Necədir? Bu sizin üçün sidarey değil. Alqışları gördünüz? Hə? Səndənsə, möhtərəm Volka, bir dəfə də olsun alqış eşitmədim. Sən hamını yenidən sirkə qaytara bilərsən? Hə? İnanmıram. Hatta o bunu bacarmaz. Bilirsiniz ne var? Ben devlet sirki idaresindenim. Sizden xahiş eləyirəm, direktorun kabinetine gerek. Biz size Sovyet İttifakı üzrə turne təklif eləyirik. Bütün şərtlərinizə razıyıq. Məyər görmürsüz? O xəstələnib, yüksək qızdırması var. İndi sizə maşın verərəm. Qoca çoxlu dondurma yedi. Bir saatten sonra oyun başlayır. Futbola qədər qocanı sağaltmaq lazımdır. Xəttabuç, əzizim, nə oldu sənə? Aslında o çok yaxşı qocadır. Əla insandır. Onun günahı yoxdur. O istəyir ki, bizə daha yaxşı olsun. Əgər bilsəydi ki, bizə nə qədər problem yaradır. Aha, nedense Varvara Stepanovna'ya hirslidir. Düzdür, o ciddidir ama ədalətlidir. Ədalətlidir. Bizim qocanı tərbiyələndirmək lazımdır. Aha, düzdür. Terbiyesi biraz zayıftır. Amma yaxşı adamdır. Səmimidir. Qulaq as, Jenya. Birdən o öldü. Onu mütləq xilas eləmək lazımdır. Sağaltmaq. Mənim əzizlərim,
Mənim alicənab gənc dostlarım. Xəttabiç, gözlərini bağla, çalış yatasan. Sənə dincəlmək lazımdır. Xəstə adam mütləq dincəlməlidir. Xəstə adam dincəlməlidir. Xəstə cinsə dincəlməyə də bilər. Əgər xəstəcinə yazığın gəlirsə, o dərhal sağalır. Məyər siz bunu elmi kitablarınızdan oxumamısınız? Bax, mən tam sağlamam. Hə? Xəttabiçi götür, get futbola. Mənsə coğrafiyanı öyrənim. Yaxşı. Xəttabiç, Hə. gedək futbola. Bugün Şaybə və Zubil komandaları arasında həlledici maç var. Maç nə deməkdir? Bu dünyada ən maraqlı şeydir. Sirkdən də maraqlıdır. Hər halda ondan az deyil. Gedək, hə? Hə. Bəs Volka? Mən bəlkə sonra gəldim. Aha. Gedək. Bir dəqiqə, möhtərəm. Mən aşağıda gözlə. Yaxşı. Hürürsən? Hürürəm. Qurtula bilmirəm. Nədir ki? Səni mən cəzalandırmışam. Ona görə ki, sən yoldaşlarınla dostluq eləmirsən. Öz səhvlərimi boynuma alıram. Səhvlərimi boynuma alıram. Yadında saxla. Hər dəfə kiminsə barəsində pis sözlər danışmağa, satqınlıq eləməyə, qeybət eləməyə başlayanda sənin dodaqlarının arasından murdar it hürməsi çıxacaq. Pis söz danışmasan, hürməyəcəksən. Başa düşdün? Oy, aydındır, aydındır. İndi sən mənim burada olduğumu unudacaqsan. Amma öz vədini ömür boyu xatırlayacaqsan. Hə, irəli Zubil. İndi Şaybanın dərsini verəcəklər. Bunu bilmək olmaz. Gördün? Dersini verecek. Bu öyle de asan değil. Bu cavanlar həmişə qaçıb bir-birini itələyəcək ki, bu iyrənc topu o tərəf bu tərəfə atsınlar. Hə? Hə? Xıttabuç, sənin işindir. Mənimdir. Düşünürəm ki, öz topu ilə doyunca oynamaq hər kəsə xoş olacaq. Cəfəngiyatdır. Başa düş ay qəribə insan. Futbolun məğzi ondan ibarətdir ki. Başa düşdüm, aydındır. Deməli, mən Zubili qolda məhrum elədim, hə? Hə, Hə. Yəni bu belə əyləncəli oyundur. hələ bir soruşursan da. Möhtərəm Volka da futbol həvəskarıdır. Həm də necə? Amma bugün onun vacib işi var. Elə bir iş yoxdur ki, onu bizim mehriban dostumuz Volkanın əvəzinə görməyim.
Səni burada stadionda salamlayıram. Şagirdlərin ən yaxşısı. Təsəvvür eləyə bilmirsən Volka, Zubillərin qarşısında necə günahkaram. Mən onları bir qolda məhrum eləmişəm. Ağ saçlarıma ayıb olsun. Bax. Xittabıç əzizim, şayballar qapıya vuranda xahiş eləyirəm Zubilin qapısını itələ. Bundan şaibiyə nə faydası olacaq? Şaibəyə yox, bunun Zubilə xeyri olacaq. Hurra! Vurduq! Hurra! Hurra! Qulaq as Yegoruşka, sənə nə deyirəm? Əlbəttə güləcəksən. Hə? Mənim qapım şayballara təslim olur. Nə? Başa düşürsən? Yuxarı tir göyə qalxdı və topu buraxdı. Qızdırmanı ölçmüsən, bəsdi görək. Əlbəttə heç kim inanmayacaq. Gol! Əla! İndi gördün? Deyəsən gördüm. Axı heç kim inanmayacaq. Güləcəklər. Hər şeyi qarışdırdın. Mən Zubillilərə kömək eləməyi xahiş elədim. Mən heç nəyi qarışdırmadım, ey qəlbimin stadionu. Bu nə deməkdir? Bilirsən ki, biz Jenya ilə Zubilə azarkeşlik eləyirik. Sən şaybanın azarkeşisən? Təəssüf ki, bu belədir. Qol! Ana! Gəlirəm, gətirirəm. 12-0. Gətirirəm, Qoquçka, gətirdim. Oy! Dəli. Zubilə ar olsun. Zubilə ar olsun. Nəyə sevinirsən? On 17-0. Ay ana. Sən nə inirsən? Afərin sənə. Sən gözəl komandanı rüsva elədin. Zubil inkişaf eləyən komandadır. Zubil komandası mövsümü yaxşı başladı. Yaxşı. Sonra oxuyaram. Sən gərək seçəsən, ya mən, ya şayba. Axı sən özün də azarkeşsən qəlbimin qapıçısı. Seç. İtaətkarcasına əmrlərini gözləyirəm. Qoy hamı bilsin ki, Zubillilər məğlubiyyətlərində günahkar deyillər. Hamı bu axmaq matçı unutsun. Əmrinə itaət eləyirəm. Diqqət!
Bütün Zubil komandası qəflətən qızılça xəstəliyinə tutulduğuna görə Hakimlər kollegiyası Zubil şayba oyununu təxirə salmaq qərarına gəlib. Oyun Zubil komandası sağalanda baş tutacaq. Birinci hissənin hesabı etibarsız sayılır. Sağ olun yoldaşlar. Möhtərəm Volka, sənə həmişə sevinç bəxş eləməyə çalışıram. Amma əvəzində problemlər və təəssüflər bəxş eləyirəm. İmtahanda səni pis vəziyyətdə qoydum. İnkar eləmə, inkar eləmə. Yox, nə danışırsan elə deyil. Bilirəm, pis vəziyyətdə qoydum, bilirəm. Sonra Xəttabuç, bilirsən nə var? Gəl kişi kimi danışaq. diqqətlə qulaq asıram, möhtərəm Volka. Deməli belə, sənin möcüzələrin məni bezdirib. Əlbəttə sən yüksək dərəcəli cinsən. Amma müasir həyatdan anlayışın körpə uşaqdan da pisdir. Aydındır. Təəssüf ki, aydındır. Odur ki, əgər möcüzə eləmək istəyirsənsə, insanlarla məsləhətləş. Mən səninlə məsləhətləşəcəm, möhtərəm Volka. Əgər sən olmasan, ya da imtahana hazırlaşsan, Jenya ilə məsləhətləşərəm. And içirsən? Pioner andı. Salam. Xoş gördük. Necəsiz? Nəhayət sizi tapdım. Sizdən çox xahiş eləyirəm. Danışıqlar aparmaq üçün dərhal mənimlə sirka gerək. Yoxsa bilirsiniz nə olar? Sizə görə direktor başımı qoparar. Hünəri var, sənin kimi ləyaqətli adamın başını qoparsın. Razılaş Xəttabuç. Sirk üçün sən əvəz olunmazsan. Əmrinə itaət eləyirəm, möhtərəm Volka. Çox yaxşı. Amma el eləyək ki, sirk dəyişim təhsilimə mane olmasın. Eybi yoxdur. İşdən ayrılmadan təhsilini alarsan. Düzdür cavan oğlan. Bax belə, gerək. Artist Həsən Əbdürrəhman İbn Xəttab. Ən dəyərli.
Yaxşıdır, hə? Mənim bədii rəhbərliyim altında. Bravo, Xəttabiç! Bravo. Yaş tamam olmuş. Yaşınızı ve ayları gösterin. 3732 yaş ve 5 ay. Siz sözü səhv yazmısınız. I yox, i. Həsən Xəttabiç, zəhmət olmasa imza çəkin. Sabah 4:30-da illüzyonistlər və sehirbazlar bölməsinin istehsalat iclası keçiriləcək. Mütləq olmalısınız. Heç cür mümkün değil möhtərəm. Hər gün 4-dən 6-ya qədər mənim gənc dostlarımın rəhbərliyi altında orta məktəb kursunu keçirəm. Coğrafiyadan xüsusi nailiyyətlərim var. Mənim müdrik müəllimim Volka İbn Alyosha dünən coğrafiyadan imtahandan əla qiymət alıb. Afərin uşaqlar. Oy, Xəttabiç, dərslərə başlamaq vaxtıdır. Hə, artıq saat 4-dür. İndi. Bir dəqiqə. Mənim tələbkar müəllimlərim. Bizim hörmətli tamaşaçılarımızı gözlədə bilmərəm. Mən onlarla vidalaşmalıyam. Sağ olun, mənim əziz dostlarım. Sizlə irəlidə çoxlu möcüzələr görəcəyik. Xeyirxah və gözəl. Son.